Salam, əziz şagirdlər, hörmətli kanal izləyicilərim. Bu isə Dövlət İmtihan Mərkəzinin hazırladığı situasiya məsələlərindən birincisinin həllini təqdim edəcəm. Situasiya belə qoyulub. 30 metr məsafəyə oxatma yarışına 3 nəfərdən ibarət komanda göndərmək üçün klub rəhbərliyi 6 oğlan və 4 qız idmançı arasında seçim edir. Yarışın qaydasına görə hər iştirakçı 2 növdə 3 oxluq və 6 oxluq seriyalarla atış edir. Hər iştirakçı 3 oxluq atış seriyası üçün 2 dəqiqə, 6 oxluq atış seriyası üçün isə 4 dəqiqə vaxt verilir. Həmişə qeyd edirik ki, məsələni həll etmək üçün situasiyanın özü sizə aydın olmalıdır. Ona görə də situasiyadan çıxan nəticələri lövhədə qeyd etmişəm. Demək, yarış 30 metr məsafədə aparılır, qruplar 3 nəfərlikdir, rəhbərlik 6 oğlan və 4 qız idmançı arasında seçim aparmalıdır. 3 oxluq seriyaları üçün 2 dəqiqə vaxt ayrılıb, 6 oxluq seriyaları üçün də 4 dəqiqə. Sual situasiya aydın olandan sonra birinci suala baxaq. Birinci sual belə qoyulub. Seçilmiş komandanın 2 oğlan və 1 qızdan ibarət olması hadisəsinin ehtimalını tapın. Demək, birinci sual ehtimal nəzəriyyəsinə aiddir. Bu sualın cavabını tapmaq üçün sizə ehtimalın klasik tərifi məlum olmalıdır. Bildiyimiz kimi belə yazılırdı. Burada surətdə yazılan M sənin üçün əlverişli halların sayıdır. Məxrəcdə ki N isə bütün eyni imkanlı hadisələrin sayıdır. Demək, əsas məsələ burada əlverişli halların sayı necə tapılır, bütün eyni imkanlı hadisələr necə tapılır. 10 idmançı var cəmi və bunlardan 3 nəfəri seçilir. Onda eyni imkanlı hadisələr burada seçim olduğundan kombinzonla tapılır. Kombinzon 13. Və hər qrupda 2 oğlan olduğundan 6 oğlan arasından seçim aparırsan 6-2 və hər qrupda 1 qız olduğundan 4 qız arasından seçim aparırsan belə yazmaq olur. Qarşılıq olmasın deyənə bu kombinzonlar ayrı-ayrılıqda hesablayaq. Deməli, kombinzon 13 düsturdan bilirsiniz ki belə yazılır 10 faktorial bölünsün 3 faktorial vurulsun. Ondan 3 çıxanda 7 ilə 7 faktorial. Hesablamanı daha rahat aparmaq üçün kombinzonu sürüşdürmə qaydasından istifadə edək. 3 faktorialda 1, 2, 3 hasil şəkildə 7 faktorial ixtisar gedəcək də açmırıq. Burada 7 faktorialar gedir. İxtisarları aparandan sonra cavab 120. Deməli, eyni imkanlı hadisələrin sayı 120. Kombinzon 6, 2 oxşar qayda ilə faktorial, 2 faktorial, 6-dan 2 çıxanda 4 faktorial. Burada da həmin sürüşmə qaydasını istifadə cavab alırıq 15. Kombinzon 4, 1 də yazılır. 4 faktorial, 1 faktorial yazmaya ihtiyac yoxdur. 4-dən 1 çıxanda 3 faktorial da cavab 4 alınır. Gətirib onları da qarışmasın deyə yazsaq, burada yerinə yazsaq, surətdə deməli 15 vurulsun 4, məxrəcdə 120. İxtisarları aparsaq, aları 2-də 1 və ya 0,5. Və birinci sualımızın cavabı 0,5 alındı. Keçək ikinci suala. Deməli, ikinci sual belə verilib. Y bərabər mənfi 75-də 1x vurulsun, mötərizdə x çıxılsın. M tənliyi ilə verilmiş parabola boyunca hərəkət edən ox atılma səviyyəsindən ən çoxu neçə metr hündürlüyə qalxa bilər? Ona uyğun şəkili çəkmişəm. Deməli, parabolik hərəkət edir. Parabolik hərəkət edirsə, o dəqiqə fikrinizə kvadrat üçədli gəlməlidir. Deməli, əgər biz bu verilən ifadəni vurub açsaq mötərizəni, alarıq mənfi 75-də 1 x kvadratı, üstə gəl 75-də 1 mx. Bunu biz y bərabərdir ax kvadratı, üstə gəl
BX üstəgəl C kvadrat üçgəninin ümumi şəkildə yazılış forması ilə müqayisə eləsək görərik ki, bu verilən ifadə bizə natamam kvadrat üçgəlidir. Və bizə parabolanın deməli atılma səviyyəsindən ən çoxu neçə metr hündürlüyə qalxdığını, yəni bu məsafəni, bunu H yazdım mən, bu məsafəni soruşur. Dolayısıyla əgər biz kvadrat üçgəli haqqında nəzəri hissəni xatırlamağa çalışsaq, bu məsafənin parabolun təpə nöqtəsinin ordinatı, yəni enin olduğunu görərik. Əgər o 30 metr məsafəyə, yəni yarış 30 metr məsafədə aparsa, o 30 metr məsafə gətirir, onda bunun orta nöqtəsi 15 olar. Demək, parabolun təpə nöqtəsinin absisi M-i tapdıq biz 15. Bu M tapdığımız 15, bu M-lə heç bir əlaqəsi yoxdur. Bu parabolun təpə nöqtəsinin M-idir. Bu nəzəri hissəni biz M, N-lə keçdiyimiz üçün ona mən M, N yazdım. Yoxsa başqa hərflə yaza bilərdik. Parabolun təpə nöqtəsinin absisidir bu. Parabolun təpə nöqtəsinin absisi düsturu M bərabər mənfi B bölünsün 2A-dır bildiyiniz kimi. Burada M-i görürük burada 15-ə bərabərdir. Mənfi B-nin yerində dayanıb 75-də 1 M 2 vurulsun A da mənfi 75-də 1. Bu da ixtisarları aparsaq, mənfilər də bir-birinə aparaq. Buradan alınar M bərabərdir 30. Bu M, bax burada verilən M-dir. Bunlar fərqli M-lərdir. İndi gətirib orada yerinə yazsaq biz y bərabər mənfi 75-də 1 x kvadratı üstə gəl. Bura M-in yerinə 30 yazıb ixtisarlara aparsaq biz 15-ə ixtisar gedər, alarıq 5-də 2 x. İndi biz parabolun təpə nöqtəsinin N-i tapmalıyıq. N də bizim istədiyimiz həmin H olacaq. Düzdür parabolun təpə nöqtəsinin ordinatın düsturu belə idi. 4A. İndi verilənləri yerinə yazsaq. Burada 4AC. 4A mənfi 75-də 1-dir. C isə yoxdur. Deməli, C 0-a bərabər. Ona görə 0 yazırıq. B də 5-də 2 olduğundan 5-də 2-nin kvadratı olacaq. 4 vurulsun A da mənfi 75-də 1. Burada mənfi, burada surətdə mənfi olacaq, məxrəcdə də mənfi olacaq. Mənfilər bir-birinə aparar. 5-də 2-nin kvadratı 25-də 4 və bunu tərsdə vurmaya gətirsək 4-də 75, 4-lər ixtisar gedir bir-birinə aparar. 25-lə 75-də 25-ə ixtisar gedir, cavab 3. Deməli bizim testimizin cavabı 3 metr oldu. Beləliklə, ikinci sualın da cavabını tapdıq. Özüm burada ixtisarlar aparan xətlər çəkmədim ki, orada qarşılıq olmasın. Situasiyamızın üçüncü sualı. Deməli, sual belə qoyulub. Komandaların birində olan Anar, Yusif və Ləmanın atış növləri və sayları diaqramda verilmişdir. Orta hesabla hər atış seriyasına nə qədər vaxt sərf olunar? Deməli, biz burada öncə tapmalıyıq ki, 3 oxluq atış seriyaları hər bir idmançı neçə dənə aparıb və eyni zamanda 6 oxluq seriyalarına hər idmançı neçə dənə aparıb. Deməli, biz 3 oxluq və 6 oxluq atış seriyalarını tapmalıyıq, sonra sərf olunan zamanı seriyaların sayına bölməklə bu testin cavabını taparıq. Deməli, diaqrama baxsaq, 3 oxluq cəmi deməli, Anar 3 dənə, Yusif 5 dənə və Ləman 2 dənə. Onda deməli, 3 üstə gəl 5 üstə gəl 2 bərabər 10. Deməli, 3 oxluq seriyalar cəmi 10 dənədir. 6 oxluq seriyalara baxaq diaqramdan neçə dənədir? 6 oxluq Anar 2 dənə, Yusif 3 dənə
Ve Le Mans'da 4 tane seriyle atış yapar. Onda 2 üstte gel 3 üstte gel 4 beraber cemi 9 yani de 6 okluk seriye atış yaparlar idmançılar tarafından. Onda demiştik ki 3 ok daha doğrusu situasyonu verilmişti ki 3 okluk seriyalar için 2 dakika vakt verilir idmançılara. Onda 10 3 okluk seriyalar için serpine zaman müddeti 10 vurulsun 2. Üste gel her bir 6 okluk seriyalar idmançılara verilmişti 4 dakika vakt. Cemi de 9 er seri olduğundan 9 vurulsun 4 ve neçe dendi 10 üste gel 9. Buradan da 19'da 56 da beraberdir. 2 tam 19'da 18 dakika. Bu da situasyonumuzun 3. sualının cevabı. Aziz şagirdler, situasyon meseleleri hayatımızın artık bir gerçeğidir. Ona göre situasyon meselelerine daha ciddi yanaşmak lazımdır. Biraz sizin için çetin görünebilir. Hayat da o kadar asan değil. Ama biz yaşamak mecburiyetindeyiz. Ona göre hayatta müeyyen çetin situasyonlardan çıkmak için riyaziyatın situasyon meselelerine daha ciddi yanaşın. Helalik her birinize müvekkiller, başarılar.